Türkiyənin hava hücumundan müdafiə sistemləri ilə bağlı məlumat paylaşan Aselsan şirkətinin direktoru Mehmet Akyol diqqət çəkən məqamlara toxunub. RTV CNN Türkiyə istinadən xəbər verir ki, İsrailin hava hücumundan müdafiə sistemi dəmir qübbə ilə bağlı suallara da toxunan Mehmet Akyol, istehsal eləməyə qədər satmaq da vacibdir deyə fikir bildirib. Aselsanın rəhbəri Gök Qubbə hava hücumundan müdafiə sistemi haqqında danışaraq, hava hücumundan müdafiə sahəsində radarlar, komanda qərargah sistemləri, xəbərləşmə mexanizmləri və rabitə navigasiya sistemləri, buraxıcı platformalar kimi bir çox böyük sistemlə birlikdə fəaliyyət göstərə bilir deyə açıqlama verib. Ən aşağı hündürlükdən ən uzaq məsafəyə qədər bütün diapazonlarda döyüş tapşırığını icra edə bilən Gök Qubbə haqqında danışan Akyol, Aselsanın hər bir qoşun növü üçün özəlləşdirilmiş sistemləri var deyə sözlərinə əlavə edib.